Xüsusi şərtlərlə pensiya çıxanların həm muavinətləri, həm də onların hesablanma və artırılma qaydaları ayrı olduğu üçün artım onlara şamil edilməyəcək. Xəzər Xəbər xəbər verir ki, bu sözləri ayırbi 24-də açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Komitə sədri əlavə edib ki, pensiya artımı həm də ailə başçısını itməyə görə pensiyalıanlara da aid edilməyəcək.